İkinci Qarabağ savaşından sonra Azərbaycan cəmiyyətini ən çox narahat etməli olan senari məhz sizin sualda səsləndirdiyiniz idi. Yəni, Zəngəzur koridorunu azad etmək adı ilə bizim ordumuzun hal-hazırda dünya tərəfindən Ermənistan ərazisi kimi tanınan əraziyə, baxmayaraq ki, tarixən əlbəttə ki, bizim torpaqlarımız olub, amma bugün Ermənistan ərazisi kimi tanınan həmin o Zəngəzura daxil olması senarisi Azərbaycan üçün çox təhlükəli ola bilərdi. Müəyyən bir narahatçılıq üçün əsas var idi mi? Əlbəttə var idi. Fikir verin, mən keçmiş zamanda danışıram, bunu izah edəcəm nəyə görə artıq hesab eləmirəm ki, o narahatçılıq qalır. Amma narahatçılıq çox ciddi idi. Birincisi, hüquqi zəmin yaradılmışdı. Deməli, həmin o 9 noyabr 2020-ci il atəşkəs razılaşmasında göstərilirdi ki, Azərbaycanı Naxçıvanla, Azərbaycanın digər bir hissəsi olan Naxçıvanla birləşdirəcək həmin o kommunikasiyalara Rusiyanın xüsusi xidmət orqanı FSB nəzarət edəcək. Yəni Ermənistan ərazisidir, amma Rusiya nəzarət edəcək. Belə bir məqam, o dar məqamda Putin həmin o atəşkəs razılaşmasına saldırmışdı. Görünür o zaman Paşinyan da buna etiraz edə bilməmişdi, amma sonradan biraz özlərinə gələndən sonra başa düşdülər ki, bu Ermənistanın müəyyən ərazisində torpağın üzərində yurisdiksiyanın Rusiya verilməsidir faktiki. Təhlükəsizlik məsələsini əgər Rusiya üzərinə götürürsə, deməli Ermənistanın orada suverenliyi məhdudlaşacaq. Ona görə də Ermənistan başladı bu işi pozmağa. Və yada salmaq istəyirəm ki, o zaman İlham Əliyev də belə bir ritorika seçmişdi ki, əgər Ermənistan Zəngəzur dəhlizini diplomatik yolla bizə verməsə, o zaman biz onu zorla alacağıq. Nə deməkdir zorla almaq? Biz onu alıb saxlaya bilmərik axı. Bir daha vurğulayıram ki, bu bütün dünyanın Ermənistan ərazisiz saydığı bir torpaqlardır. Baxın, Qarabağda bizim həm 2-ci Qarabağ savaşında, həm axırıncı bu antiterror əməliyyatında ciddi bir beynəlxalq təzyiqə bir məruz qalmadıq. Nəyə görə? Çünki bu torpaqların bizə məxsus olduğunu BMT-nin 4 qətnaməsi ardıcıl təsdiq edirdi. Heç kim deyə bilməzdi, heç kim şübhə altına ala bilməzdi bu torpaqların Azərbaycana məxsus olduğunu. Amma Zəngəzurda tamamilə fərqlidir vəziyyət. Ona görə də bizim hörmətli izləyicilərimiz xatırlayarlar, uzun müddət onlarla çıxış etdik, izah etdik ki, bu avanturadır. Əlbəttə, tək İlham Əliyev bunu deməmişdi. Hökumətin bütün bu təbliğat maşını sonradan qoşuldu bu işə, özünü müxalifətçi kimi təqdim edən, amma bu populist siyasətdə hökumətə yandaşlıq edən başqa siyasətçilər də qoşuldular bu işə və Azərbaycan əhalisi bir müddət həmin bu Zəngəzur söhbətlərinə köklənildi. Əlbəttə ki, millətçi belə deyək, söhbətlər, şüarlar həmişə cəlb edici olur, həmişə tərəfdarlar topluyur. Sadə insanlara bu xoş gəlirdi ki, Azərbaycan ordusu gedib bizim tarixi torpaqlarımızı tutacaq. Amma biz özümüzdə güc tapdıq, xalqımıza izah elədik ki, indi tarixi arqumentlə torpaqlara tutmaq imkanı yoxdur. Çünki həmin o tarixi arqumentə söykənib, biz onda gələk bütün qonşuluğumuzdakı ölkələrin hamısına ərazi iddiası irəli sürək. Mən indi özüm o diplomatik etiket baxımından adlarını bir-bir çəkmirəm. Bütün ətrafa baxsaz, hər yerdə bizim tarixi torpaqlarımız var. Yaxud indi biz görürük ki, məsələn, Rusiyanın başına hansı oyunlar, hansı sanksiyalar tətbiq olunur, gəlir. Nəyə görə? Donbas uğrunda mübarizəyə görə. Tarixi baxımdan Rusiya da eyni dərəcədə həmin torpaqlara iddia eləyə bilər. Ən azı müəyyən bir hissəsinə. Demək istəyirəm ki, bu arqument keçərli deyil və biz bunun təbliğatını apardıq. Biz bunun təbliğatını apardıq və Azərbaycan hakimiyyəti tədricən, yavaş-yavaş bunun təhlükəli olduğunu başa düşdü. Təbii ki, tək bizim dediyimizə görə yox. Avropa Birliyi Ermənistanda böyük bir missiya yerləşdirdi sərhəddə Azərbaycanla Ermənistanın arasında. Bu deməkdir ki, biz həmin sərhəddi, dövlət sərhəddini keçsək, ən azı Avropa Birliyinin dərhal etirazına və sanksiyasına rastlaşa bilərik. Eləcə də ətrafdakı digər dövlətlər münasibət bildirdilər. Məsələn, İran çox açıq şəkildə bildirdi ki, Zəngəzurla bağlı əgər bir savaş olsa, onlar bu prosesdə iştirak edəcəklər. Yəni, bunu heç belə çox qeyri-diplomatik şəkildə bunu ifadə edədilər. Yeri gəlmişkən, biz millət olaraq bunu yadımızda saxlamalıyıq. Amma tək İran da deyildi ki, məsələn, təsəvvür eləyin ki, indi Azərbaycan ordusu doğrudan da Zəngəzura girsin. Nələr olacaq? İran birbaşa müdaxilə edəcək.
Hindistan çox ciddi kömək eləyəcək. Hətta mümkündür ki, Fransa başda olmaqla qərb ölkələrdə Ermənistana köməklər eləsinlər. Yəni bu o deməkdir ki, əgər biz dövlət sərhədini keçsək, o zaman birincisi bu savaş asan olmaz. Əlbəttə Azərbaycan ordusu bu saat çox güclüdür. Yəqin ki, o vəzifənin də hərbi baxımdan öhdəsindən gələ bilər, amma böyük itkilər bahasını və həm də onun nəticəsi Azərbaycan dövləti üçün çox ağır olar. Azərbaycana qarşı mütləq beynəlxalq sanksiyalar tətbiq oluna bilər. Həm də nəticəsi nə olar bu savaşın? Biz onsuz o torpaqları tutub saxlaya bilmərik ki özümüzdə. Deyə bilmərik ki, bunlar tarixi Azərbaycan torpaqlarıdır, daha bizim olacaq. Bu zaman başı nə olacaq? Rusiya gəlib deyəcək ki, aha, 9 noyabr razılaşmasına uyğun olaraq, indi biz bura nəzarət eləyirik, FSB gəlir burada nəzarət eləyir, Azərbaycan da oradan çıxır. Yəni Rusiya həmin o Zəngəzurdan keçəcək yola nəzarət eləsin deyə aparıb Azərbaycanı belə bir hərbi avanturiya salmaq, onun ordusuna böyük itkilər yaşatmaq, dövlətə qarşı böyük sanksiyalar tətbiq olunmasına bəhanələr vermək, Ermənistanın havadarlarının hamısını onun yanına səfərbər eləmək nə qədər səhv bir siyasət olardı. Və biz bunu zamanında dedik və mən indi görürəm ki, açığı Azərbaycan hakimiyyəti də indi hal-hazırda son vaxtlar düzgün mövqeyə gəlib çatır. Əvvəla İlham Əliyev özü bu bir günlük əməliyyatdan sonra çıxışında vurguladı ki, biz də Ermənistanın ərazi bütövlüyünü tanıyırıq və Ermənistana ərazi iddiamız yoxdur. Bu önəmlidir. Sonra Hikmət Hacıyevin də açıqlaması oldu ki, biz Zəngəzur dəhlizinin dinc yolla açılmağını istəyirik. Yəni, bu dəhlizin açılması üçün zor tətbiq etmək istəmirik. Bu da önəmlidir. Və nəhayət, bütün bu prosesdə əlbəttə ki, çox həlledici söz sahiblərindən biri, bəlkə də birincisi Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın mövqeyidir. Onun bugünlərdə Naxçıvana gələndən sonra verdiyi açıqlama çox önəmliydi. O nə dedi? O dedi ki, həmin bu Zəngəzur dəhlizinin açılmağı Ermənistanın da marağına uyğundur. Biz istəyirik ki, Ermənistan da bu prosesdə iştirak eləsin. Biz bu dəhlizi açaq, sülh yolu ilə ticarət üçün istifadə eləyək. Yox, əgər Ermənistan razılaşmasa, artıq 2 il bundan qabaq İlham Əliyevin bu gətirdiyi cümlə yoxdur. Ermənistan diplomatik yoluna razılaşmasa, zorla alarıq yoxdur. Əvəzində nə dedi Ərdoğan? Dedi, Ermənistan razılaşmasa, biz bu dəhlizi İrandan keçirdərik. İran razıdır. Hörmətli izləyicilər, hatırlayırsınız mən bu barədə nə qədər danışmışam? Neçə dəfə bu barədə demişəm ki, axı bu müharibəlik bir məsələ deyil. Tutaq ki, həmin o yolun, dəmir yolunun, şosse yolunun, Rusiyanın FSB-sinin nəzarətində olması ilə İranın nəzarət altında olmasının nə qədər böyük taleh yüklü həlli var ki, fərqi var ki, biz ondan ötürü bir savaşa girək. Bəli, çayın o tərəfində İran ərazisindən bu yolu keçirmək mümkündür. Heç bir fərq etmədən həmin o yol zaten müəyyən hissəsi işləyir də. Deməli, həmin o Zəngəzur dəhlizi, yəni kommunikasiyadan söhbət gedir. Onsuz o torpağı bizə verən yoxdur. Həmin o kommunikasiyanın, yəni dəmir yol xəttinin, avtomobil yolunun, bütövlükdə nə bilim, başqa oradan istəsən boru kəmərləri, başqa xəttlər də keçirdə bilərsən. Onların hamısı, əgər Ermənistan razı olmayacaqsan, Arazın o tərəfindən, İran ərazisindən keçə bilər. Biz uzun illər həmin yoldan istifadə etməmişik Naxçıvana gedib gəlməkdən ötürü. Qaldı etibarlıq baxımından, güya Rusiyanın FSB-sinin nəzarətində olan yol çox etibarlıdır. Necə demək olar ki, Rusiyanın FSB-sinin nəzarətində olan yol çox etibarlıdır, biz ona görə bir savaşa girəcəyik. Ona görə də, əziz həmvətənlər, bu təhlükə 99% keçib artıq. Bizim bircə səylərimizlə, Azərbaycan xalqının yetkin mövqeyi ilə, baxın, o populizm, xüsusən də millətçi şüarlarla, böyük dövlətçilik şüarları ilə xalqın içinə gedən siyasətçilər hər yerdə belə deyək də müvəqqəti də olsa uğur qazanırlar. O Rusiyada yadınızda deyil, həmin bu imperiya siyasəti nəyə görə gəldi, bu həddə çatdı. Kırımı Rusiya birləşdirəndən sonra Putinin reytingi 84%-a gedib çıxmışdı. Yəni, obyektiv mənbələrin dediyinə görə, mən Rusiyanın özünün dövlət qurumlarını demirəm. 84% Putini dəstəkləyirdi ki, Kırımı alıb, necə də böyük, bacarıqlı bir liderdi. Eləcə də bütün başqa xalqlarda bu belədir. Əgər əlavə torpaqlar, xüsusən də tarixi torpaqlarla bağlı şüarlar səslənirsə, bir qayda olaraq insanlar həmin şüarları dəstəkləyirlər. Amma Azərbaycan xalqının yetkinliyi çıxdı ortalığa, siyasi elitanın yetkinliyi çıxdı ortalığa
Və bizim bircə səylərimizlə Azərbaycan hakimiyyəti də o səhv yoldan döndü. Faktiki, yəqin ki, beynəlxalq aləmində reaksiyasını hesabladılar. Bunun hərbi nəticələrini də hesabladılar. Və ölkənin ictimai rəyinin də artıq buna isti baxmadığını gördülər. Və Azərbaycan xalqının o obyektiv rəyi ki var idi ki, Azərbaycan torpaqlarının 1 kvadrat metrini də heç kimə vermərik və onun üçün savaşa bilərik. Amma Azərbaycan sərhədlərindən kənarda heç bir savaşı biz dəstəkləmirik mövqeyi nəhayət üstünlük qazanıb və ona görə də hesab edirəm ki, Zəngəzurla bağlı, yəni belə bir avanturaya Azərbaycanın qoşulması ilə bağlı narahat olmağa dəyməz. Mən şəxsən artıq bu təhlükəni dediyim kimi belə tam indi həyatda, siyasətdə heç nə 100% istina eləmək olmaz. Ən ağla gəlməz səhvləri də bəzən siyasətçilər eləyə bilirlər, dövlət xadimləri eləyə bilirlər. Ona görə də mən o 1% saxladım, amma 99% bu mümkün deyil. Rusiya bunu istəyərdimi? Əlbəttə. Rusiya üçün bu çox yaxşı idi. Niyə görə? Çünki həmin bu avanturaya, hərbi avanturaya Azərbaycan girsəydi, dediyim kimi, həm Azərbaycan özü xeyli dərəcədə ağır itkilərə məruz qalacaqdı, beynəlxalq sanksiyalara məruz qalacaqdı və təqribən Belarusun gününə düşəcəkdik və Azərbaycan hakimiyyəti də bütün dünyanın sanksiyalarına məruz qalandan sonra möhkəm-möhkəm yapışmalı olacaqdı Rusiyanın ətəyindən. Azərbaycan da olardı ikinci Belarus, Rusiyanın yanında. Necə indi Belarusun Lukaşenkonun heç bir başqa seçimi yoxdur, sonuna qədər məcburdur Rusiyanın yanında qalmaq. Eləcə də Azərbaycan həmin vəziyyətə düşərdi. Və beləliklə, bəlkə Ermənistanda da Rusiya istədiyinə nail olardı o savaşın davam etməsi ilə. Məsələn, indi Qarabağın azad edilməsi yetərli olmadı Paşinyanın devrilməsi üçün. Bəlkə Zəngəzurdakı hərbi məğlubiyyət yetərli ola bilərdi. Yəni, Rusiya bunu istəyərdi. Amma Azərbaycanın dövlət maraqları üçün bu faciəli səhv olar. Və Azərbaycan cəmiyyətinin yeri gəlmişkən, hökumətin attığı addımlara o skeptik, biraz belə ümitsiz, biraz yüksək ruh yüksəkliyi ilə yanaşmamasının bir səbəbi də budur ki, görəsən Rusiyanın istəyi ilə, sifarişi ilə, bilmirəm, bazarlaşmaqla Azərbaycan hansısa başqa bir əlavə hərbi avanturaya cəlb oluna bilməz ki, Azərbaycan hakimiyyəti hansısa əlavə bir güzəşlər getməz ki, Rusiyanın o dırnaqarası sülh məramlarına. Azərbaycan hakimiyyəti Azərbaycan cəmiyyətinin bu həssaslıqlarını nəzərə almalıdır və xalqını açıq danışmalıdır. Bütün bu narahatçıqları götürməlidir. O cümlədən Rusiya sülh məramları ilə bağlı da narahatçıqları Azərbaycan cəmiyyətindən götürməlidir.